Mən sizinlə göy yaşıl dəniz yosunundan düzəldilmiş Tensir şirkətinin Spirulina adlı məhsulu haqqında bölüşmək istəyirəm. O Çində Çinxay gölünün dibindən çıxardılıbdır. Afrikada Cad gölünün dibindən yığılıbdır. Yəni təbiətdən olduğuna görə daha zəngindir. Onun 4 kapsulu 1 qram 1 kilo meyvə tərəvəzin verdiyi enerjini verir. 70-ə yaxın element var tərkibində. Yəni bütün vitaminlərdir, minerallardır, 18 əvəz olunmaz amin turşu ilə zəngin olan bir məhsuldur. Bunun tərkibində dəmir də, təbii dəmir də zəngin olduğuna görə anemiyalar da əvəzsiz bir məhsuldur. Anemiyası olanlar bilir ki, bu insanlarda halsızlıq, yorğunluq, gərginlik, yaddaş zəifliyi, saç tökülmə, dəridə problem, mədə bağırsaqda problem. Bax, bunların hamısı üçün çox gözəl bir vasitədir. Yaxşı olar ki, bunu vaxtında istifadə edəsiniz ki, belə hallar olmasın. Sonra çəki üçün əvəzsiz bir məhsuldur. Yəni tərkibi zülallarla zəngin olduğuna görə o üzülmüş, xroniki xəstə olan insanlara, çəkisi zəif olan insanlara verdikdə çox yaxşı nəticə verir. Dəri üçün də əvəzsizdir. Bundan maska da qoyulur. Üzdə civcə səpkələr olanda çox yaxşı nəticə verir. Uşaqlarda ümumi inkişaf üçün əvəzsiz bir məhsuldur. Yəni o bağırsaqda olan qurd problemi deyilən problem üçün əvəzsiz bir məhsuldur. Ümumiyyətlə tərkib zəngin olduğuna görə ümumi inkişafına insanın, uşaqların çox yaxşı təsir eləyir. Əldə edin, yəni insanı cavanlaşdırır deyərdim. Sağlam, rahat yaşayın. Sağ olun, salamat qalın.